Hayır, bu 24-ün canlı efirinde iş vaxtının sonuncu hissəsinə başlayırıq. Gündəmə nəzər salmaq üçün əvvəlcə anonslar. Fransa Azərbaycana qarşı qətnamə hazırladı. Macron münasibətlərin üstündən xətt çəkməyə hazırlaşır. Bakıda gediş haqqı 60 qəpik olan yeni marşrut xətti fəaliyyətə başlayacaq. Avtobuslar saat 18:30-a qədər fəaliyyət göstərəcək. Dünya alimləri təsdiqlədi. Koronavirus laboratoriya şəraitində yaradılır. İndi isə ən vacib xəbərlər. Azərbaycan Türkiyənin İstanbul şəhərində 876 şirkət və 24 universitetin iştirakı ilə keçirilən Saha Expo 2022 müdafiə, aerokosmik və kosmik sənaye sərgisində qonaq qismində milli stendi ilə təmsil olunur. Tədbirə 57 ölkədən 11 müdafiə və müdafiə sənayesi naziri, 37 baş qərərgah rəisi olmaqla ümumilikdə 268 rəsmi nümayəndə heyətinin qatılması gözlənilir. Milli texnologiya hərəkatı şüarı ilə müdafiə və aerokosmik sənayədə fəaliyyət göstərən şirkətlərin bir araya gəldiyi sərgi Türkiyənin yüksək texnologiya və müdafiə sahəsində milliləşdirmə hərəkatına töhfə verən aparıcı qurumlardan biridir. Yüksək texnologiyalı məhsulların nümayiş etdirildiyi beynəlxalq tədbirdə müdafiə, aerokosmik, dənizçilik və kosmik sənaye sahələrində strateji əhəmiyyətli bir çox məhsullar da bu il ilk dəfə təqdim olunur. Türkiyə-Azərbaycan preferensial ticarət sazişi malların bazara çıxışını genişləndirməklə yanaşı, digər sahələri də əhatə edə bilər. Məsələn, investisiyaların iş yerlərinin yaradılmasının, iqtisadi artımın və xidmət ticarətinin də təşviqi mümkündür. Bu barədə Dünya Bankının hesabatında bildirilir. Genişləndirilmiş saziş Azərbaycanın istehsal etdiyi və ya digər istiqamətlərə ixrac etdiyi məhsulları, o cümlədən emal məhsullarını əhatə edə bilər. Bundan əlavə, daha geniş saziş tariflərdən kənara çıxaraq xidmət ticarəti, investisiyalar, əlqi mülkiyyət hüquqları və daxili tənzimləmə ilə müddəaları da əhatə edir, deyə Dünya Bankı qeyd edib. Müharibədən və erməni terrorundan fiziki, mənəvi zərər görmüş vətəndaşlara psixoloji yardım davam elətdirilir. Fövqəladə Hallar Nazirliyinin dəvəti ilə yenidən Türkiyədən gələn 20 nəfərdən artıq peşəkar psixoloq Nazirliyin mütəxəssisləri ilə birlikdə sentyabrın 5-dən etibarən psixoloji yardım işinə başlayıblar. Tək qayzi yox, şəhid ailələr də bizə müraciət edirlər. Ən çox şəhid analar müraciət edirlər. Şəhid övladları, uşaqlar da bizə yaxınlaşırlar, gəlirlər. Çox gözəl də effekt görürük və hamıya da tövsiyə edirəm mütləq şəkildə bizim bu proyektdən faydalansınlar. Tək onlar bizə qohumları da yaxınlaşaraq bizdən onlara necə münasibət göstərək yardım istəyirlər. Psixoloqun yanına geçsinlər və onların düşdüyü problemdən, yəni qazilərin hansı problemi yaşayırlar, özləri onlara necə kömək eləyə bilərlər, o dəstək alsınlar. Yəni onlar da yaxınlaşsınlar bizə. Travmatik yaşantılar sadəcə travmaya maruz qalan insanlarla kısıtlı qalmıyor. Bunu şöylə açıqlayabiliriz. Bir, travmaya maruz qalan insan ailəsi, çocukları və bununla birlikdə çevrəsindəki insanlar da bu travmatik yaşantılardan etkilənə biliyorlar. Biz buna post-travmatik stres bozukluğu diyoruz. Post-travmatik stres bozukluğunda görülen başlıca etmenler vardır. Bunlar uykusuzluk özellikle, huzursuzluk, gündelik yaşama devam edememe, ailesiyle problemler yaşama, işinde problemler yaşama, tez tez yürek dövülmesi gibi birçok problem yaşanıyor. Ve bu insanların hayata tekrar kazandırılması gerekiyor. Oktyabrın 27-sindən Bakıda gediş haqqı 60 qəpik olmaqla yeni E1 Ekspres marşrut xətti fəaliyyətə başlayacaq. Bakı Nəqliyyat Agentliyindən verilən məlumata görə yeni xətt üzrə avtobuslar metronun Xalqlar Dostluğu stansiyasından başlayaraq Qaraqarayev prospekti, Köroğlu metro stansiyası, Heydər Əliyev prospekti, Yusif Səfərov küçəsi,
Neftçilər Prospekti, Aznef Dairəsi, Bibi Heybət, Lökbatan Nəqliyyat Mübadilə Mərkəzi istiqamətində hərəkət edəcək. Marşrut xətti üzrə sərnişin daşınmalar Bakubas MMC-nin istismarında olan avtobuslarla icra ediləcək. İlkin mərhələdə daşınmalara 10 ədəd avtobus cəlb ediləcək. Xətt üzrə avtobuslar səhər saat 06:30-dan axşam saat 18:30-a qədər fəaliyyət göstərəcək. Avtobuslar hərəkət sxemi üzrə bütün dayanacaq məntəqələri üzrə deyil, yalnız əvvəlcədən müəyyən edilmiş sərnişin tələbatı daha çox olan məntəqələrdə dayanacaq. Kiçik və orta biznesin inkişaf agentliyinin təşkilatçılığı ilə Xaçmazda sahibkarlarla görüş keçirilib. Görüşdə Xaçmaz, Şabran, Quba, Qusar və Siyazənnal olan sahibkarlar iştirak ediblər. Müzakirələr əsasən sahibkarların qarşılaşdıqları problemlərin aradan qaldırılması yolları ətrafında aparılıb. Daha sonra onların təklifləri dinlənilib və sualları cavablandırılıb. Birinci məsələ onların sahibkarların maliyyə əl çatması təmin etməkdir. Yəni, kreditlə əlaqədar, bank faizlərinin yüksək olması ilə əlaqədar kredit ala bilmirlər. Bu məsələdir. İkincisi, torpaqla əlaqədar məsələlər qaldırdılar ki, torpaq sahələri var ki, ondan istifadə edə bilmirlər. Məsələn, kənd sərfat torpağı sahəsidir. Amma orada, misal, sənayənə əlaqədar hansısa bir müəssisə tikmək istəyirsə, ona edə bilmirlər. Belə məsələlər var. Vergi sistemi ilə əlaqədar, gömrük ilə əlaqədar məsələlər var. Yəni, bu məsələlər Mərkəzi İcra Hakimiyyəti orqanlarının məsələsidir. Bunları hamısını biz onlara çatdıracaq və çalışacaq ki, onlarla bir yerdə bu məsələləri həll edək. Rəsmi İrəvan Rusiya Dövlət Dumasının ermənipərəst deputatı Konstantin Zatulinin ölkəyə girişinə qadağa qoyub. Erməni mətbuatında yayılan məlumatlara görə Zatulin Ermənistanın daxili siyasi həyatına müdaxilə etməkdə iddiam olunur. Bildirilir ki, o ictimai çıxışlarında dəfələrlə Ermənistan hökumətini 44 günlük müharibədə məğlub olmaqda günahlandırıb. Bundan başqa Zatulin Nikol Paşinyanın hakimiyyətdən getməli olduğunu dəfələrlə dilə gətirib. Rusiyalı deputat hətta Ermənistan hakimiyyətinə Ermənistan-Rusiya münasibətlərinə zərbə vurmaqda ittiham edib. Zatulin özü Ermənistana girişin qadağan olunmasına təhqiramiz davranış adlandırıb. Bildirib ki, Ermənistan parlamentinin Xarici Əlaqələr Komitəsinin rəisi adından aldığı məktub onun üçün gözlənilməz olub. Ölkəmizi sözdə deyil, əməldə birləşdirəcəm. Bunu Böyük Britaniyanın yeni başnaziri Rişi Sunak vəzifəsinin icrasına başladıqdan sonra ilk açıqlamasında bildirib. O, sələfi Liz Truss'ın bir sıra səhvlərini düzəltmək üçün mühafizəkarlar partiyasının sədri seçildiyini vurğulayıb. Sunak iqtisadi sabitliyi təmin edəcəyini deyib. Right now. Qorxmuram. Bilirəm ki, bu yüksək vəzifənin tələblərinə cavab verə biləcəyəm. Güvən çox çətin qazanılır. Mən də sizin etibarınızı qazanacağam. Sizin ehtiyaclarınızı siyasətdən üstün tutacağam. Truss inkişafı istəməklə səhv etmədi, lakin bəzi yanlışları oldu. Biz sərt qərarlar qəbul etməli olacağıq. İndi səhvləri düzəltməyə başladığımız üçün gələcək nəsilləri borcla baş-başa qoymayacağıq. Biz Brexit imkanlarının çoxunu reallaşdıracaq iqtisadiyyat quracağıq. Bütün sahələrdə peşəkarlıq və məsuliyyət nümayiş etdirəcəyik. Ukraynanın prezidenti Volodymyr Zelenski ilə Böyük Britaniyanın yeni başnaziri Rişi Sunak arasında artıq telefon danışığı olub. Bu barədə Zelenski Twitterdə məlumat yayıb. O, Sunakı Böyük Britaniyanın yeni başnaziri seçilməsi münasibəti ilə təbrik edib. Danışıqlar zamanı liderlər strateji tərəfdaşlığı birlikdə davam etdirməyə hazır olduqlarını da bildiriblər. Və salam, əsas xəbərləri bölüşdük sizinlə, amma unutmayın, gözümüz xəbər lentindədir. Nə baş verəcəksə dərhal operativ şəkildə bunu sizinlə bölüşməyə hazırıq iş vaxtı olaraq. Bu arada artıq xəbərini sizinlə bölüşdük. Oktyabrın 27-sindən yeni E1 ekspres marşrut xətti fəaliyyətə başlayacaq. Onun da qiyməti 30 yox. 60 qəpik olacaq. Nədir bu marşrut xəttinin özəlliyi, nədir fərqliliyi və indi hansı zərurətdən belə bir ekspres marşrut xəttinin yaradılmasına və ya çəkilməsinə ehtiyac yarandı? Maraqlı suallar var və düşünürəm ki, bütün suallara bizim həmkarımız Faiq Kərimoğlu bir neçə saniyədən sonra cavab verəcək. Faiq, hər vaxtın xeyir, biz artıq qeyd etdik. Bakı Nəqliyyat Agentliyinin verdiyi məlumat əsasında aydın oldu ki, yeni ekspres marşrut xətti fəaliyyətə başlayır.
Amma bunun gediş haqqı 60 qəpikdir. Ümumiyyətlə, gediş haqqının 60 qəpik həddində müəyyənləşməsinin səbəbi və marşrut xətləri, dayanacaqlar, stansiyalar barədə ətraflı buyur səndən eşidək. Bəli, vəfa verdiyiniz bütün suallara bu canlı yayında cavab tapmağa çalışacağıq. Öncə deyək ki, oktyabrın 27-sindən etibarən artıq şəhər sakinləri bu xəttdən istifadə edə biləcəklər. Xalqlar Dostluğu metro stansiyasından başlayaraq bu xətt fəaliyyət göstərəcək və Lökbatan nəqliyyatı mübadilə mərkəzində yekunlaşacaq. Biraz uzun xətti səbəblərini indi canlı yayında araşdırmağa çalışacağıq. Nəyə görə 60 qəpik olacaq və eyni zamanda bu xətti özəl edən bir məqam da ondan ibarətdir ki, səhər saatlarında 06:30-da xətt fəaliyyətə başlayacaq və 18:30-da tamamlanacaq. Yəni prime time-larda, yəni belə deyək, axşam saatlarında fəaliyyət göstərməyəcək. Səbəblərini öyrənəcəyik. Bizim yanımızda Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs bəy var. Gəlinləri səbəbini ondan soruşaq. Mayıs müəllim, niyə 18:30-da bu xəttdən 18:30-dan sonra bu avtobus xəttləri işləməyəcək? Bəli, qeyd etdiyiniz kimi, oktyabrın 27-sindən Bakı Nəqliyyat Agentliyi tərəfindən yeni ekspres marşrut xəttinin fəaliyyətə başlamasına bağlı məlumat yayılmışdır. Qeyd etmək istədim ki, bu marşrut xətti üzrə avtobuslar Metro Xalqlar Dostluq stansiyası ilə Lökbatan Nəqliyyat Mübadilə Mərkəzinə vətəndaşlarımıza birbaşa əlavə ödəniş etmədən ictimai nəqliyyatla gediş-gəliş imkanını təmin edəcək. Qeyd etdiyim kimi marşrut xətti müntəzəm marşrut xətti deyil, ekspres marşrut xəttidir. Bilirsiniz ki, daşımaların bir neçə növü var. Bunlardan biri müntəzəm sərnişin daşımalarsa, digər biri isə sürətli ekspres sərnişin daşımadır və bu da sürətli sərnişin daşıma kateqoriyasına aid olduğu üçün. Çünki belə deyək də, metronun Xalqlar Dostluq stansiyasından Lökbatan Nəqliyyat Mübadilə Mərkəzinə qədər və əks istiqamətdə bu marşrut xətti üzrə avtobuslar bütün dayanacaqlarda dayanmayacaqlar. Onlar yalnız həmin bu marşrut xətti üzrə əsas ictimai əsas cəlb etmə məntəqəsi olan dayanacaqlarda fəaliyyət göstərəcəklər. Cəmi təxminən 12 ömrülükdə dayanacaqdır ki, həmin dayanacaqlardan başqa qalan digər dayanacaqlarda dayanmadan keçəcəklər və sürətli daşıma olduğu üçün burada tarif də 60 qəpik müəyyən edilib və qeyd etdiyiniz kimi bu marşrut xətti üzrə avtobuslar səhər saat 6:30-dan axşam saat 18:30-a qədər fəaliyyət göstərəcək. Yəni göstərilən tarix saatlarda hər iki həm A məntəqəsi, həm B məntəqəsindən sonuncu avtobuslar hərəkət etməyə başlayacaq. Bunun da 18:30-a qədər yenə də fəaliyyət göstərməsi əsasən onunla əlaqədardır ki, bilirsiniz ki, Lökbatan Nəqliyyat Mübadilə Mərkəzi istiqamətində əsasən Binə Ticarət Mərkəzində çalışanlar və ora getmək istəyən vətəndaşlarımız daha çox belə deyək, ictimai nəqliyyat əlçatanlığı təmin etmək zərurəti var idi. Onlardan müraciətlər daxil olurdu. Daha çox bununla əlaqədardır. Eyni zamanda bu marşrut xəttinin açılmasının bir sıra müsbət tərəfləri vardır. Ən əsası, yenə dediyim kimi, birbaşa artıq bizim vətəndaşlarımız Xalqlar Dostu metro stansiyasından başlamaqla, Koroğlu Nəqliyyat Mübadilə Mərkəzindən keçməklə Binə Ticarət Mərkəzi və Lökbatan Nəqliyyat Mübadilə Mərkəzi istiqamətində birbaşa əlavə ödəniş etmədən marşrut xəttindən gəlmə imkanı əldə edir. İkinci, ən əsas üstünlüyü odur ki, siz özünüzlə müşahidə aparsanız görərsiniz ki, hər gün səhər və axşam pik saatlarında Koroğlu metro stansiyasının qarşısında məhz Lökbatan istiqamətində qanunsuz sərnişin daşıma halları mövcuddur və proqnozlaşdırırıq, hesab edirik ki, bu marşrut xəttinin açılmasından sonra artıq insanlar daha rahat formada, daha təhlükəsiz, daha güvənli formada məhz İctimai nəqliyyatdan istifadə edərək, yəni Y1 xəttindən istifadə edərək daha az ödəniş etməklə mənzil başına getməyə üstünlük verəcəklər və bunun özü mütəmadi olaraq tədricən həmin istiqamətdə, yəni Koroğlu Nəqliyyat Mübadilə Mərkəzindən şəhər istiqamətində həm qanunsuz sərnişin daşıma vasitələrinin azalmasına, həm də fərdi avtomobillərin istifadə hallarının azalmasına səbəb olacaq ki, bunun özü də indiki halda tıxacdan qarşılanması baxımından əhəmiyyətlidir. Bir sualım da olacaq. Bu xəttə ilkin olaraq 10 avtobus bildiyimiz qədərlə cəlb olunacaq. İnterval nə qədər olacaq? Bəli, qeyd etdiyiniz kimi 10 avtobus cəlb olunacaq. İnterval da təxminən belə deyək də 6-7 dəqiqə arasında hesablanır. Amma yenə də deyirəm, bu asılıdır həm yoldakı vəziyyətdən, həm də avtobusların sayı asılıdır sərnişin tələbatından. Əgər tələbat artarsa və sərnişin tələbatı olarsa, bu zaman daşıcı şirkət tərəfindən bununla bağlı göstəriş də verilib ki, ilki mərhələdə 10 avtobus, amma tələbat olacaq halda həm avtobusların tutumu dəyişdirilə bilər, çünki hələ ki, kiçik tutumlu avtobuslar veriləcək, amma zərurət olsa daha iri tutumlu avtobuslar və avtobusların sayı intervalına da yenidən baxılacaq.
Təşəkkür edirik sizə. Çox sağ olun məlumatlarınıza görə. Rəhman və Vəfa bir daha qeyd edək ki, oktyabrın 27-sindən yeni marşrut xətti fəaliyyətə başlayacaq Bakıda. Bu Y1 xəttidir, ekspres avtobus xəttidir və istəyirəm ki, son olaraq tamaşaçılarımızın diqqətini bir daha onun hansı istiqamətlərdən keçəcəyini xatırladaq. Xalqlar Dostluğu stansiyasından başlayaraq Qara Qarayev prospekti, Koroğlu metro stansiyası, Heydər Əliyev prospekti, Yusif Səfərov küçəsi, Neftçilər prospekti, Azneft dairəsi, Bibi Heybət və son olaraq Lökbatan nəqliyyatı mübadilə mərkəzi istiqamətində həmin avtobuslar hərəkət edəcəklər. Bizdən bu qədər. Təşəkkür edirik Faiq Minnətdarıq. Yeni marşrut xətti ilə bağlı ətraflı olaraq Bakı Nəqliyyat Agentliyinin belə desək məsələyə münasibətini çatdırdığın üçün. Davam edək. Studiya qonağımızla danışacağıq. Azərbaycana qarşı Fransa Senatında müzakirəyə çıxarılacaq qətnamə layihəsi hazırlanıb. Düzdür, indiyə qədər müəyyən gərginliklər olmuşdu. Fransa prezidentinin Azərbaycana qarşı açıqlamaları, çağırışları və s. və ilaxır. Amma bu qətnamə məsələsi bizim ağıllarımızda yenə də müəyyən suallar yaratdı ki, bu baş versə artıq demək olar ki, ölkələr arasında iplər, bütün iplər qopmalıdır. Təxminən belə bir fikir yaşanır və ya yaranır. Bunun səbəbi qətnamədə yer alan müddəaların çox əsassız ittihamlarla dolu olmasıdır. Məsələn, bunlardan biri Azərbaycan Fransa Senatı tərəfindən hərbi cinayətlərdə ittiham olunur. Maraqlıdır, Ermənistanın Qarabağda törətdiyi, müharibə zamanı törətdiyi hərbi cinayətlər foto faktlarla, video faktlarla sübut edilsə də bu görməzdən gəlinir. İkinci digər bir bənd isə Avropa İttifaqı ölkələrinin Azərbaycandan qaz ixracına belə desək, məhdudlaşdırmaqla bağlı çağırış edilir. Amma bu nə qədər mümkündür? Çünki Avropanın Azərbaycanın enerjisinə hazırki dönəmdə, Rusiya-Ukrayna müharibəsi dönəmində çox ehtiyacı var və Azərbaycan Avropanın enerji xəritəsini dəyişdirə biləcək bir potensialdadır. Belə ehtiyacı olmasa belə düşünürəm ki, münasibətlərimiz o qədər yaxşıdır ki, Avropa ölkələri ilə. Yəni, bu Fransanın iddiası və ya Senatın iddiası özünü doğrultmayacaq heç vaxt. Məsələ burasında da qətnamədə yer alan məsələlərdən biri də məhz Ermənistanın hərbi gücünün artırılması və onun silahlandırılmasıdır. Çox maraqlı məsələlər, belə desək, bizi gözləyir qarşıda ki, əgər Fransa Senatı noyabrda, noyabrın 15-i, səhv etmirəmsə, 20-si aralığında dəqiqləşəcək bu qətnaməni qəbul edərsə, Emmanuel Macron hökuməti bu addıma gedərsə, nə baş verəcək iki ölkə arasında, ümumiyyətlə, nə olacaq? Bu, sadəcə bir kağız parçası mı sayılacaq, yoxsa iki ölkə arasında münasibətlər uçuruma doğru mu gedəcək? Bunu müzakirə edəcəyik, bunun üçün isə studiyamızın qonağı var, siyasi şərhçi Elşən Məcidov bizimlədir. Elşən bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Elşən bəy, diplomatik sahədə belə bir termin var, oval ofis qaydaları və yeni seçilən hər bir prezident və yaxud ümumiyyətlə prezident həmin ofis qaydalarına uyğun olaraq ölkənin xarici siyasətini davam etdirir. Amma Emmanuel Macron bundan əvvəlki prezidentlərin Fransa'nın Azərbaycanla balanslı münasibətlərini pozur. Yəni, bunu qətnamədən əvvəl də biz dəfələrlə Ermənistan lehinə verilən açıqlamalardan görmüşük. Belə olan halda sizcə bundan sonra qətnamə qəbul edilərsə, Macron hökuməti ilə, artıq bu Macron hökuməti, Macron ölkəsi sayılır, nə baş verəcək Azərbaycan arasında, nə olacaq, yəni konkretləşdirsək? Təşəkkür edirəm suala görə. İlk növbədə vurgulamaq lazımdır ki, Senat tərəfindən qəbul edilən qətnamənin məcburi bir qüvvəsi yoxdur. Yəni ki, o sadəcə çağırış eləyir ki, hökumət, yəni ki, Macron, yəni ki, prezidentin timsalında Fransa hökuməti Azərbaycana qarşı və Avropa İttifaqı deyən ki, yəni orada çağırış da var ki, Avropa İttifaqı ölkələrində ki, Azərbaycana qarşı müəyyən bir sanksiyalar qəbul eləsinlər. Yəni bu baxımdan götürəndə parlamentin birbaşa olaraq qətnaməsi məcburi qüvvəsi yoxdur. Ancaq bu prezidenti Azərbaycanla və Cənubi Qafqazla münasibətdə mövqelərini möhkəmləndirir. Həmçində vurgulamaq lazımdır ki, bu sırf olaraq Macronun bir təşəbbüsü deyil. Çünki əgər biz fikir versək, bundan qabaq da Azərbaycana qarşı qətnamə qəbul edilmişdi 2-ci Qarabağ müharibəsindən sonra həm aşağı palat, həm senat və orada qondarma qurumun deməli, müstəqilliyin tanınmasına bir çağırış var idi. Əgər biz orada bu qətnamənin lehinə səs verən partiyaların siyasına baxsaq, görərik ki, orada təkcə Macronun partiyası deyil. Ümumiyyətlə, demək olar ki, bütün partiyalar orada lehinə səs vermişlər. Amma əsas təşviqçi rolunda... Sözsüz ki, indi prezident hal-hazırda Macron olduğuna görə başa düşdüyümüz ki, təşəbbüskar odur. Ancaq bununla da bərabər 6 dana, yəni ki, orada deputat 4 fərqli partiyadan məhz bu layihənin üzərində işləmişdir. Bunun əsasında nələr deyənir?
Vurgulamaq lazımdır ki, bir neçə biz onu təbəqəyə bölə bilərik. Misal üçün, ən individual səviyyədə bu, Emmanuel Macronun özünün reytinglarını gücləndirmək istəməsidir. Çünki ən sonuncu hesablamalara görə Macronun reytingi birdən-birə 7 punkt aşağı düşüb və hal-hazırda cəmi 36% təşkil edir. Baş nazirin, yəni ki, Elizabeth Warren'un reytingi biraz ondan yüksəkdir, 41%-dan. Yenə də gördüyümüz kimi hər iki, yəni ki, iki dənə əsas deməli aktorun Fransa siyasətində reytingləri əhalinin yarısından 50%-dan daha aşağıdır. Və bu kontekstdə öz mövqelərini gücləndirmək üçün, çünki biz deyirik, bəli ki, Macron həyata keçirdiyi siyasət Fransaya daha çox zərər gətirəcək və s. Ancaq Fransa prezidenti, Fransa məmurları siyasətçi olmaq, yəni ki, dövlət məmurları olmaqla bərabər həmçində siyasətçilər, bunlar həmişə öz növbəti seçilmələrini, öz partiyalarının mövqelərinin gücləndirilməsinə çalışırlar. Məhz bu baxımdan ki, erməni segmenti çərçivəsində öz mövqelərini daha da gücləndirmək üçün. Çünki bilirlər ki, növbəti seçkilərdir, fərqi yoxdur ki, 2 il olacaq, 3 ilə, 5 ilə və s. Yenə də digər kandidatlar, namizədlər artıq öz mövqelərini möhkəmləndirmək üçün, erməni seçicilərini öz tərəfinə çəkmək üçün Macronun eləmədiklərini başlayacaqlar vəd verməyə. Və bu baxımından da Macron indidən müəyyən bir vədlər həyata keçirməklə, müəyyən bir şeylər, addımlar atmaqla, baxın, o boşluqları tutmaq istəyir ki, digər namizədlər yəni ki, bunları həyata keçirdə bilməsinlər və məhz Macronun adı orada yazılsın. Bu, yalnız belə götürəndə səbəblərdən, faktorlardan biridir. Digər faktor ondan ibarətdir ki, Fransa Cənubi Qafqazda öz mövqələrini gücləndirməyə çalışır. Biz bilirik ki, 2-ci Qarabağ müharibəsindən sonra Azərbaycanın əsas tezislərindən biri ondan ibarət idi ki, münaqişə yoxdursa, deməli, Minsk qrupu da artıq ehtiyacı yoxdur. Fransa isə Minsk qrupu vasitəsilə Cənubi Qafqazda öz mövqələrini qoruyub saxlamağa çalışırdı və regiona müdaxil eləməyə çalışırdı. Azərbaycan sudurub deyəndən sonrası Minsk qrupu artıq öz aktuallığını itirib. Məhz bu vaxtı, məhz qeyd edək ki, 2-ci Qarabağ müharibəsi zamanı deyil, çox vacib zaman aspektindən bizi götürək, o qeyd elədiyim birinci qətnamə 2-ci Qarabağ müharibəsindən sonra qəbul edilmişdi. Yəni ki, Azərbaycan artıq Minsk qrupu ilə vidalaşmaq istədikdir. Və çağırış var idi ki, qondarma qurumu müstəqilliyini tanısınlar. Ancaq o vaxtı Fransanın deməli, Xarici İşlər Nazirliyi və həmçində ali rəhbərlik səviyyəsində bu çağırışa, bu qətnaməyə belə bir cavab vermişdilər ki, biz Minsk qrupunun həmsədri olduğuna görə biz qərəzsiz olmalıyıq, ona görə də biz bu qətnaməni reallaşdıra bilməliyik. Bu əslində nədir? Bu, Azərbaycana bir ultimativ bir müraciət idi, mesaj idi. Məğzi ondan ibarət idi, yəni müəyyən bir bərabərlik gətirmək olardı. Hələ ki, Fransa Minsk qrupunun həmsədridir, biz bu qətnaməyə reaksiya verməyəcəyik. Fransanı Minsk qrupundan çıxarsız, biz həmin dəqiqə həmin qətnaməni reallaşdıracaq. Baxın, bu ultimativ bir formada həyata keçirilən siyasət hal-hazırda da bu 15 noyabrda müzakirəyə çıxarılmaz eyni məntiqdədir. Niyə? Çünki Azərbaycan, başa düşdüyümüz kimi artıq digər vasitəçilərlə işləyir. İlk növbədə Brüssel-lə, Avropa İttifaqı timsalında olan vasitəçilər. Avropa İttifaqında isə Fransa nə qədər nüfuzlu bir dövlət olsa da, yenə də yerdə qalan digər ölkələr içərisində sadəcə biridir. Və artıq Brüsselin formatı daha üstün nəzərdən keçirilir. Fransa isə Brüsselin içərisində, yəni Charles Michelin yanında bir əri, bir kiçik bir aktora çevrilir. Fransanın bu sözsüz ki, xoşuna gəlmir və öz mövqələrini orada gücləndirib, qoruyub, saxlamaq üçün elə bir aktor seçir ki, həmin aktor onun tərəfində diyansın. Azərbaycan başa düşdüyümüz kimi onun tərəfində durmadığına görə digər bir dövlətə, yəni ki, Ermənistana əlini uzadır və belə bir erməni pərəs qətnamələr irəli sürmək və yaxud da müsahibədə belə əsassız ittihamlarla çıxış eləməklə məhz öz mövqeyini qorumağa çalışır. Bu ikinci. Və üçüncü ən vacib deməli səbəb məhz geosiyasi səbəbdir. Fransa istəyir Rusiyanı Cənubi Qafqazdan sıxışdırıb çıxarsan və nəticə itibarilə qərb yönümlü qüvvələrin mövqelərini orada bərqərar eləsin. Bu sözsüz ki, asan bir iş deyil, çünki Rusiyanın Ermənistan üzərində hökmranlığı həqiqətən də çox böyüdür. Əgər Ermənistanın bütün iqtisadiyyatına biz fikir versək, infrastruktur layihələrinə, dəmir yollarına, elektrik enerjisinə, qaz və s. hamısına baxsaq, görərik ki, orada Rusiyanın mövqeyi yenilməzdir. Və Ermənistanın üzünü həqiqətən də deməli, qərbə tərəf yönləndirmək üçün burada bir il deyil, iki ildir, bir, ən azı bir 10 il, 20 il işləmək lazımdır. Ancaq yenə də bildiyimiz kimi ermənilər elə bir mentalitetə malikdirlər ki, onları bir-iki dənə vəd versən, onlar həqiqətən də o vədlərə inanacaqlar. Yəni ki, real politik
formada məsələyə yanaşa bilmirlər, sağlam düşüncə ortaya qoya bilmirlər. Və bundan da çıxış edərək, yəni ki, Nancy Pelosi'nin gəlməsi və yaxud da Macronun bütün bu çıxışlarının edilməsi Rusiyanın passivliyi fonunda və Rusiya-Ukrayna müharibəsində Rusiyanın resurslarının tükənməsi formasında Ermənistana belə bir təklif formasında ortaya gəlir ki, qorxun ki, sabah Rusiya-Ukrayna müharibəsində məğlub olanda siz məğlub tərəfin yanında olmayasınız. Yəni ki, lap indidən bunlara belə bir təklif irəli sürürlər ki, hələ ki gec deyil, gəlin qaliblər tərəfinə keçin, Rusiyadan üzünüzü döndərin ki, sabah artıq biz qalib gələndə, Rusiya isə məğlub olanda siz artıq qaliblərin tərəfində olasınız. Biz də sizə misal üçün belə-belə məsələlərdə kömək eləməyi söz veririk. Elşən bəy, məsələ burasındadır ki, Türkiyə ictimaiyyətində, cəmiyyətində və ümumiyyətlə qlobal mediaya baxsaq, məsələ ilə bağlı bir də Türkiyə aspektini qatırlar. Yəni, siz üç faktoru qeyd etdiniz Fransanın bu ermənipərəs mövqeyini, amma bir də anti-Türkiyə siyasətinə görə Emmanuel Macronun məhz belə qatı erməni təşəbbüskarlığı göstərdiyi bildirir. Sizcə bu ehtimal hazırki reallıqda nə qədər aktualdır? Sözsüz ki, bu əslində mənim üçüncünün geosiyasi faktorun tərkib hissəsidir. Sadəcə özüm toxunmadım. Fransa ilə Türkiyə arasında müəyyən bir rəqabət var. Bu həm geosiyasi miqyasda, həm diplomatik miqyasda. Biz görürük ki, Fransanın diplomatik cəhdləri nə dərəcədə uğursuzdur. Rusiya ilə uğursuzdur, Avropa İttifaqı ilə uğursuzdur, Yaxın Şərq ilə uğursuzdur, Şimali Afrika ilə uğursuzdur. Ancaq gəlin Türkiyəyə fikir verir. Türkiyənin fəaliyyəti istər Rusiyada, istər digər regionlarda çox uğurludur. Və Türkiyənin qüdrəti günü-gündən artır. Bu isə çox təhlükəlidir, xüsusilə Fransa üçün. Və Türkiyənin, baxın, belə diqqətini yayındırmaq üçün, onun resurslarını müəyyən qədər tükəndirmək üçün onun ətrafında belə süni formada münaqişələrin formalaşdırılması məqsədə uyğun sayılır. Bu, cənubda, əgər siz fikir versə, Suriyadır. Qərb tərəfdə Yunanıstandır, şərq tərəfdə isə Ermənistandır. Yəni ki, nə qədər Ermənistan-Azərbaycan münasibətləri normallaşdırılması uzansa, biz bilirik ki, Ermənistan-Azərbaycan münasibətləri normallaşdırılması Ermənistan-Türkiyə münasibətləri normallaşdırılması ilə paralel aparılır. Yəni ki, nə qədər Ermənistan-Azərbaycan münasibətləri gec normallaşsa, bir o qədər də Ermənistan-Türkiyə ilə münasibətləri gec normallaşır ki, bu sona gətirib çıxardır ki, Türkiyə gələk öz şərq sərhədlərinə daha çox diqqət ayırsan. Daha çox diqqət ayıranda isə artıq onun resurslarını cənubda və qərbdə məqsəd yönlü şəkildə istifadə edilməsi daha azalır, tükənir. Baxın, bu baxın. Deməli, biz görürük ki, Fransa Cənubi Qafqazda mövqeylənmək istəyir, amma heç bir halda bunu həyata keçirdə bilmir. Ermənistan nə qədər kömək eləməyə çalışsa da, Ermənistan nə qədər Fransanı regiona dağıtmağa çalışsa da bu heç cür alınmır. İndi Fransa senatının mı deyim, Macronun mu deyim, belə bir planı var ki, Azərbaycan əleyhinə qətnamə qəbul eləməklə ermənilərin daha çox rəqbətini qazansınlar və müxtəlif formada Cənubi Qafqaza girməyə, yəni möhkəmlənməyə bir vasitə axtarsınlar. Bu planları da baş tutmasa, daha nə eləyə bilərlər və daha hansı variantlar qalır fransızlar üçün? Yəni A, B, C variantlarını müzakirə edə bilərikmi sizinlə? İlk növbədə qeyd edək ki, alınmayacaq. Niyə? Çünki, məsələn, bu qətnamənin müddəalarından biri ondan ibarətdir ki, Ermənistana silah, sursat və hərbi texnikanın satılması nəzərdən keçirilsin. Ancaq lap belə götürək ki, Fransa bunu həqiqətən də Ermənistana silah, sursat, hərbi texnikanın satılması qərarına gəlir. Sual yanır, siz bu texnikanı, silah, sursatı nə cür Ermənistana gəlib çatdıracaqsınız? Çünki bu tərəfdən Türkiyədə, bu tərəfdən Azərbaycan, biz qoymayacaq ki, Ermənistana hərbi texnika daxil olsun. Oradan Gürcüstandır, Gürcüstan Türkiyə və Azərbaycana çox yaxın olduğuna görə və 2-ci Qarabağ müharibəsi zamanında heç Rusiyadan gələn hərbi silahları buraxmadığına görə, Gürcüstan vasitəsilə də Ermənistan silahlarının gəlməsi az ehtimal olunandı. Qalır İran, İran beynəlxalq sanksiyaların təsiri altında olduğuna görə İranın ərazisindən keçmək və həmçinin də unutmaq lazım deyir ki, baxın, o İslam İnqilabı Keşikçiləri Korpusu var. O, Donald Trumpın hakimiyyət illərində 2019-cu ildə terrorçi təşkilat statusu almışdır. Həmin təşkilatla hər hansısa bir qarşılıqlı əlaqə, ondan maliyyə münasibətlərinin və s. girilməsi Amerika qanunlarına görə 20 il həbs cəzasına belə götürəndə bərabər olur. Bu kontekstdə deyən ki, o strukturlarla əlaqə saxlamaq
demək olar ki, qeyri-mümkündür. Ona görə deyən ki, hətta qərara gəlsələr belə onun çatdırılması bu bir. İkincisi də biz baxmalıyıq, Fransa Ukraynaya nə cür kömək eləyir? Çox gülünc səviyyədə bir kömək eləyir göstərimiz. Al üçün Macron öz belə məşhur o müsahibəsində Azərbaycanla bağlı olan hissələri kənara qoysaq, o Ukrayna ilə bağlı durub qeyd eləmişdi ki, biz Ukraynaya 18 dənə qaubitsa vermişik, hələ 6 dənə də qaubitsa verməyi düşünürük. Yəni ki, bu həqiqətən də çox biabırçı bir bəyanatdır. Yəni ki, Ukrayna Rusiyaya qarşı müqavimət göstərir. Orada hələ İran dronları və s. də var. Siz sadəcə bunları hələ artilleri səviyyəsində və bəzi, yəni ki, havadan hücum müdafiə sistemlərinin bəzilərini verib-verməməsində müzakirə obyektini götürüb çevirmişsiniz. Fransanın Ukraynaya verdiyi maliyyə yardımı da elə-belə yardım. Ümumiyyətlə, qərb ölkələrin Ukraynaya verdiyi yardımlar, əgər biz ümumiləşdirsək, cəmi 18% qrantdır. Yerdə qalan hamısı kreditdir. Bu deməkdir ki, müharibə qurtardıqdan sonra Ukrayna hələ gərək 10 illiklərlə bu kreditləri ödəməlidir və beləliklə iqtisadi və maliyyə cəhətdən qərbdən asılı olur. Yəni bu kontekstdə götürəndə Fransa hətta Ermənistana nəsə kömək eləmək istəsə də maliyyə cəhətdən belə götürəndə burada heç bir şey dəyişilməyəcək. Ermənistan hazırda Rusiyadan iqtisadi cəhətdən asılıdır. Əgər Fransa bütün büdcəsini töksə ki, Rusiya asıllığından Ermənistanı qurtarsın, bu heç nə dəyişdirməyəcək. Sadəcə Ermənistan öz Rusiya hegemonunu dəyişdirəcək Fransa hegemonuna. Bilirsiniz nəyə bərabərdir? Elə bir ki, sizin 5 dənə banka borcunuz var. Gedirsiniz bir bankdan daha böyük bir kredit götürürsünüz, 5 bankın borcunu bağlayırsınız və bir banka daha böyük bir heç vaxt həyatı boyu qalxısa bilməyəcəyiniz bir borca çevrilir. Yəni ki, Fransanın təklif elədiyi əslində Ermənistana məhz budur. Əgər o da bir uğura düşər olsa. Eşəm bəy, siz deyirsiniz ki, Macronun bu siyasətə sırf seçki ərəfəsində olduğu üçün, yəni auditoriyaya hesablanmış məqsədli bir siyasətdir. Yaxşı, biz baxsaq, bir ssenariyə baxaq gəlin. Onsuz da çox sual altındadır, çünki Fransada hazırda böyük etiraz aksiyaları var Macronun siyasətinə qarşı, daxili siyasətinə qarşı, nəinki xarici. Əgər Macron yenidən seçilərsə, onun partiyası qalib gələrsə, biz o seçkidən sonraki dövrdə Azərbaycanla münasibətlərdən yenidən balansın qorunmasının şahidi olacağıqmı? Yox, xeyr, çünki Fransada... Münasibətlər düzəlməyəcək. Yox, ən azından yəni ki, hal-hazırdakı tendensiyalar davam eləsə, az ehtimal olunandır ki, düzələr. Ancaq yenə də biz konyekturaya baxmalıyıq da, siyasi konyekturaya. Fransada prezident seçkiləri və parlament seçkilərindən elə də böyük bir müddət keçməyən, yəni ki, növbəti prezident seçkiləri və parlament seçkiləri hələ bir xeyli bir qabaqdadır. Və biz artıq indidən görürük ki, bunlar təzə seçkilərdə qalib gəlmələrinə baxmayaraq, Azərbaycana qarşı, baxın, belə bir siyasət həyata keçirdirlər. Ona görə də yəni, siyasi konyekturanın dəyişməsindən çox şey asılıdır. Baxın, Macron qeyd edir ki, öz müsahibəsində biz Azərbaycandan neft və qaz almırıq. Ancaq bu, həqiqətən də çox belə götürəndə nə cür, yəni ki, elə də bir müdrik bir bəyanat deyil. Niyə? Çünki Azərbaycan o Fransaya verməsin qazını, neftini, Şərqi Avropa ölkələrinə verir. Hansılar ki, Avropa İttifaqının üzvüdür. Avropa İttifaqının ən böyük krizislarından biri nə ilə bağlı idi? Yunanıstanın və Kiprın öz borclarını ödəyə bilməməsi səbəbindən bütün ölkələri, o cümlədən Fransanı da böyük bir böhrana düçar eləmişdir. Əgər Azərbaycan Şərqi Avropa ölkələrinin nefti, qazı və s. saxlasa, həmin ölkələrdə krizis başlayacaq. Həmin ölkələrdə krizis başlaması ona gətirib çıxaracaq ki, Fransa, Almanya məcbur olacaq ilə Avropa İttifaqı daxilində öz müttəfiqlərində kömək eləmək üçün öz büdcələrindən müəyyən bir vəsaitlər ayırsınlar. Bu da həmçinin Qərbin Rusiya ilə müqavimətində mövqələrini zəiflədəcək. Yəni ki, Macronun durub demək ki, Azərbaycandan neft, qaz almırıq, bu həqiqətən də çox belə qeyri-müdrik bir, əgər belə adlandırma olarsa, bir bəyanatı. Eşən bəy, daha bir sual mənə həmişə maraqlandırıb. Bütün ekspertlərlə, siyasi şərhçilərlə danışanda əksəriyyəti qeyd edir ki, Fransanın bu yanaşması Fransada yaşayan erməni məsələn, seçiciləri ələ almaqla bağlıdır. Amma biz Fransaya baxanda orada tək ermənilər yaşamır. Fransızlarla yanaşı, ərəblər də yaşayır, müxtəlif millətlərin nümayəndələri də var. Niyə bəs fransızlar, Fransa hakimiyyəti məhz həmişə ermənilərə fokuslanıblar? Elə millətlər var ki, onların sayı ermənilərdən çoxdur, hətta Fransada. Razılaşırsınız yoxsa yox? Sözsüz ki, razılaşıram, ancaq bir dənə burada kiçik düzəliş eləmək lazım. Ermənilər digər etnoslardan fərqli olaraq çox kompakt yaşayırlar. Marseldə onların sayları çoxdur, Parijda sayları çoxdur, Nitşada
vesaire deyən ki, əsas şəhərlərdə onların sayıları çoxdur, bu bir cəhətdə. Niyə? Çünki bir var siz şəhər ətrafı regionlarda yaşayırsınız, bir də var siz şəhərdə yaşayırsınız, şəhərə mitingə çıxmaq o başqadır, bir də var şəhər ətrafından tökülüşmək, şəhərin əsas meydanlarına vesaire küçələri bloklamaq o tamamilə fərqlidir. Bu bir tərəfdən, digər tərəfdən kompakt yaşama və siyasi cəhətdən ermənilər çox aktivdirlər. Bəli, Fransa, bəli, yəni ki, həm ölkə daxilində, həm də ümumiyyətlə dövlət strukturlarına çıxır. Misal üçün Kaliforniyanı qeyd edir Birləşmiş Ştatlar. Kaliforniyanın əhalisi 40 milyona yaxındır. Orada ermənilərin sayı cəmi 200 mindir. Yəni ki, götürəndə heç 1%-ni təşkil eləmir Kaliforniyanı. Ancaq yenə də onlar kifayət qədər kompakt olduqlarına görə və öz yaşadıqları ölkələrin siyasi sistemlərini çox gözəl bildiklərinə görə onlar elə bir təəssürat yaradılar ki, onlar çox güclü bir qüvvədirlər. Misal üçün, Amerikan siyasi sistemində belə bir konsepsiya var ki, əgər kongresmanı hər hansı bir məsələ ilə bağlı bir zəng gəlirsə, bunu 10 zəng kimi və yaxud da 10 insanın bir etirazı və yaxud da xahişi kimi nəzərdən keçirdirlər. Çünki hər bir insan öz etirazını və yaxud da xahişini mütləq sürətdə kongresmana, deputata zəng eləyib ifadə eləmir. Yəni ki, bunlar bir zəngi vururlar ona və əgər hər hansısa bir senatora, kongresmana və s. eyni vaxtda 200 min zəng gəlirsə, bunlar onu vururlar ona və nəticə etibarilə bu artıq 200 min deyil, bu 2 milyona yaxınlaşan bir rəqəmə bərabər olur və münasibətləri korlamamaq üçün bu bir tərəfdən. Digər tərəfdən də, yəni ki, bilirsiniz necədir, Fransa indi nə də olmasa, demokratiyası nə qədər axsa da demokratik dövlətdir. Demokratik dövlətdə isə siyasi partiya pluralizmi var. Və əgər siz həmin siyasi cəhətdən kompakt və kifayət qədər aktiv olan bir qrupu öz tərəfinizə çəkmirsinizsə, həmin qrup gedəcək başqa bir partiya. Yəni ki, əgər bu başqa bir etnoslar olsa da, ərəblər və s. ərəblər baxırlar artıq sırf olaraq öz ailə səviyyəsindən. Onlar etnos səviyyəsindən baxmırlar. Ermənilər isə belə ola bilməz ki, misal üçün, Fransada yaşayan 500 min erməninin 100 mini bu partiyaya səs versin, 50 mini bu partiyaya versin, 200 min. Hamızı verəndə ya bu partiyaya verirlər və yaxud da bu partiyaya. Bu kompaktlıq, siyasi aktivlik, bəli, çox təşkilatlanırlar. Digər etnoslar isə bu qədər təşkilatlanırlar. Bilmirəm, razılaşarsınız ya yox. Məncə faktorlardan biri də ermənilərin daha çox yüksək vəzifədə belə desə, özlərinə təyinat etdirmələridir. Məsələn, hakimiyyətdə varlar, iş adamlar, biznes sahəsində varlar. Məncə, təsirlərdən biri də məhz onların yüksək vəzifə tutmaları. Bütün bunlardan sava həmçin deyək ki, elm təhsil sektorunda da bunların mövqələri kifayət qədər yüksəkdir. Misal üçün, Fransada qondarma erməni soyqırımından təqzib edilməsi cinayət əsaslı bir işdir. Əgər siz çıxsaq desəz ki, erməni qondarma soyqırımı olmayıb, bu birbaşa sizə qarşı prokuraturada işdə açıya bilər. Bu artıq göstərir ki, elm təhsil səviyyəsinin nə qədər yüksəkdir. Və orada əgər siz erməni qondarma, yəni ki, soyqırımının olmaması ilə bağlı elmi məqalə belə yazmaq istəsiniz, orada bütün elmi jurnalların ya baş redaktorları səviyyəsini və yaxud da redaksiya heyəti səviyyəsini mütləq sürətdə bir dənə erməni olur və məqalə jurnala buraxılmamışdan əvvəl mütləq sürətdə reviziya olunmalıdır. Ona müəyyən bir rəy və s. gəlməlidir. Redaktorlar səviyyəsində, rəyçilər səviyyəsində adətən mənfi rəy gəlir. Rəylərdən biri mənfidirsə, artıq həmin məqalə heç vaxt da çıxmır. Və belə bir təəssürat yaranır ki, bütün Fransa alimləri bir dənə vahid bir gerçəkliyi bilirlər. Çox sağ olun. Çox maraqlı açıqlamalar verdiniz. Xüsusən də mənim sonuncu sualımı minnətdaram sizə. Studiyamızın qonağı siyasi şərhçi Elşən Məcidov idi. Bizsə bu müzakirəni burada bitirib digər bir mövzuya keçid almaq istəyirik və son məlumatlardan birinə görə mətbuat prospektində qaz sızması nəticəsində bir partlayış olub. Məsələ, bu istiqamətdə bir canlı bağlantı təqdim eləmək istəyirik. Nuraylə, hər vaxtın xeyir, səhv etmirik isə mətbuat prospektində, az öncə Rəhman da dedi, qaz sızması nəticəsində binada partlayış baş verib. Buyur, detalları səndən eşitək. Bir daha hər vaxtınız xeyir, Vəfa Rəhman, doğru qeyd edirsiniz. Əslində, hadisə günorta saatlarında baş verib. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə müraciət daxil olub ki, Yasamal rayonu ərazisi Mətbuat Prospekti 22 ünvanında 5 mərtəbəli binanın 4-cü mərtəbəsində partlayış baş verib. Partlayış əslində yanğına müşahidə olunmayıb xoşbəxtlikdən və indi arxamda gördüyünüz binadan söhbət gedib 4-cü mərtəbəsi. Biz binanın eyvanını göstərəcəyik indi sizə, dağılmış vəziyyətdə olan eyvanından söhbət gedir və burada ümumi
geniş sahəsi 60 kvadrat metrlik 3 otaqlı mənzilin hamam otağında baş verib hadisə. İlkin ehtimala görə məişət qazının sızması nəticəsində baş verib və hadisə nəticəsində pəncərələrin çərçivələri dağılıb, eyni zamanda şüşələr qırılıb və içəridə dağınıqlıq baş verib. Biz mənzilin içərisini göstərə bilmirik, sadəcə çöldən sizə göstəririk. Lakin Fövqəladə Hallar Nazirliyi hadisə yerinə müdaxilə etdiyinə görə tez bir zamanda burada təhlükəsizlik tədbirləri görülüb. Belə çəkilən netlərdə də siz bunu görə bilirsiniz aydın şəkildə. Lakin mənzildə yaşayan 70 yaşlı Şahin Manafov müxtəlif dərəcəli bədən xəsarətləri alıb və xəstəxanaya yerləşdirilib. Aldığımız son məlumata görə onun vəziyyəti stabildir, hər şey yolundadır. Bir daha qeyd edirəm, Fövqəladə Hallar Nazirliyi əraziyə gəldiyinə və burada təhlükəsizlik tədbirləri gördüyünə görə ətrafda başqa bir dağınıqlıq baş verməyib, digər mənzillərə hansısa bir zərər dəyməyib, xoşbəxtlikdən xəsarət alan vəziyyəti də yaxşıdır. Hazırda faktla bağlı araşdırmalar aparılır. Çatdıracaqlarımız isə bu qədərdir. Söz ötürük sizə. Təşəkkür edirik Nuraylə, son məlumatların üçün minnətdarıq. Bəli, biz mətbuat prospektində qaz sızması nəticəsində bir mənzilin partlayışına dair məlumatları təqdim etdik. Amma indi istərdim, Rəhman, qlobal başlıqlara nəzər sələk, amma çox da uzağa getməyək. Qonşumuz qardaş Türkiyənin xarici siyasəti ilə bağlı bir xəbərimiz olacaq. Deməli, Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar Yunanıstanla bağlı gərginliyin yaşandığı dövrdə növbəti bir açıqlama verib. Bildirib ki, Yunanıstan Türkiyəni təhdid olaraq deyil, güclü və təhlükəsiz bir müttəfiq kimi görməyi bacardığı anda bu bölgəmiz üçün NATO adına böyük nailiyyət olacaq. Türkiyənin Müdafiə Naziri Hulusi Akar bu sözlərlə çıxış edib. Türkiyənin dünyada və bölgədə öz mövqeyini qoruyub saxlamasının ən mühüm şərtlərindən biri də yerli müdafiə sənayemizdir, deyə Hulusi Akar qeyd edir. Savunma sənayində əldə edilən təcrübə birikimi ilə birlikdə bir zamanlar hayal olan bir çox konu çox şükür bugün gerçəyə dönüşmüşdür. Artıq kəndi tüfeğimizi, topumuzu, insansız hava aracımızı, İHA'ları, SİHA'ları, TİHA'ları, füzemizi, helikopterlerimizi, gemimizi üretebilen bir ülke haline gelmiş bulunuyoruz. İnşallah en kısa zamanda kendi muharip uçağımızı da tankımızı da üreten ülkeler arasına gireceğiz. Yapacağız. Uçağımızı da yapacağız, tankımızı da yapacağız. Artık Çinşe'den çıktı. Durmak yok. Yapacağız. Artık kendi ihtiyaçlarımızın yanı sıra başta Kuzey Kıbrıs Türk Cumhuriyeti, Azerbaycan ve Libya olmak üzere dost ve müttefik ülkelerin savunma ihtiyaçlarına da cevap verebilecek durumdayız. Türkiye mövzusuna devam edelim. Demeli, Türkiye İstanbul'da 120 günlük taxıl sazişinin uzadılması için seylerine devam edecek. Bununla bağlı Türkiye Prezidentinin sözcüsü, daha doğrusu resmi nümayəndəsi, belə izah edelim, belə deyək, İbrahim Kalın danışıb və Amerika Birleşmiş Ştatlarının Milli Təhlükəsizliyi üzrə köməkçisi Jake Sullivan'la telefon danışığından sonra belə bir açıqlama verilib. Məsul ondan ibarətdir ki, Rusiyanın da son günlər bu istiqamətdə bir sıra açıqlamalarının şahidi olmuşuq. Sanki taxıl sazişinin uzadılmaması üçün Rusiya müəyyən bəhanələr axtarır. Belə bir vəziyyətdə taxıl sazişinin uzadılmasında hansısa bir problem çıxa bilərmi ortalığa? Söhbət həll edilməz problemdən gedir. Daha ətraflı biz Türkiyəli siyasi şərhçi Coşqun Başbuğla danışacağıq. Xəttə bizi gözləyir. Coşqun bəy, hər vaxtınız xeyir, xoş gördük sizi. Türkiyə Rusiya ilə əlaqə quran, vasitəçi qismində çıxış edən tək NATO ölkəsidir. Ümumiyyətlə, tək qərb ölkələrindədir deyə bilərik. Belə olan halda Türkiyənin taxıl dəhlizi ilə bağlı bir başa vasitəçiliyi var. Amma son gələn xəbərlər onu göstərir ki, Rusiya taxıl dəhlizinin artıq müddətinin uzadılmasını istəmir. Bunu bir neçə dəfə bəyan da edib. Bəs belə olan halda Türkiyə bu məsələdə israrlı olarsa, müddətin uzadılmasına nail ola bilərmi? Yenidən vasitəçiliklə əlbəttə ki. Canım Azərbaycana kucak dolusu selamlar Türkiye'den. Şimdi sorduğunuz soru önemli. Çünkü malum tahıl bir gıda malzemesi.